Adan alım kurban olum bir köməkli yelən. Hara verdi heç ası baxmır. Heç kim baxmır bizim şikayətimizə. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Məleykə Əliyeva deyir ki, Elburz Əliyevin iki gözünün də görmədiyini, yataq xəstəsi olduğunu və özünü idarə edə bilmədiyini deyir. Şikayətçi xəstəni əlilliyin təyin edilməsi ilə bağlı lazımi yerlərə aparsa da, onlara baxanın olmadığını və əlilliyin verilmədiyini bildirir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Deyirik ki, bizim şikayətimizə heç kim baxmır. Bu iki gözü də görməyən xəstəyə qadan alım, qurban olum, bir köməklik elən, hara verdi, heç ası baxmır. Bizim şikayətimizi apardım da özünü də maşına qoyduq apardıq, heç kim baxmır bizim şikayətimizə. Biz kimə müraciət edirik? Bu adam xoşqədəmi verilişində də olub, orada da əməliyyat eləmədilər ki, bunun gözünün damarları ölüb. Mən də bezmişəm ta. Baxa bilmirəm, dərman çatdıra bilmirəm, pampet çatdıra bilmirəm, mən nətər bacara bilmirəm. İndi ərinə gedin. Bax, əyağa dura da bilmir, güzlə gəzir. Köməkim lazımdır, pampet çatdıra bilmirlər. Qrupunu düzətmirlər, heç kim baxmışam. Gəl, sana qorma, ye tutmuşam, gəl. Ay. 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 Ya, bir korkma, bana korkma.